İşğaldan azad edilmiş ərazilərdə vergi uçotuna alınaraq sahibkarlıq fəaliyyətini həyata keçirən bütün real sektor subyektləri vergi güzəşlərindən faydalana biləcəklər. Bunu Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin keçirilən iclasında İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidməti rəisinin müavini Samirə Musayeva bildirdi. Belə ki, işğaldan azad olunmuş ərazilərdə uçota alınaraq sahibkarlıq fəaliyyəti həyata keçirən vergi ödəyiciləri mənfəət vergisindən, fiziki şəxs olduqları halda gəlir vergisindən, əmlak, torpaq vergilərindən və sadələşmiş vergidən 10 il müddətində, 2023-cü il 1 yanvar tarixdən 10 il müddətində güzəştlər əldə edəcəklər. Və bu güzəştlərə yalnız mal iş xidmətlərinin təqdim edilməsindən gəlirlər deyil, satışdan kənar gəlirlər də aid edilir. İşğaldan azad edilmiş ərazilərdə xüsusilə də istehsal sahələrinin qurulmasının təşviq edilməsi üçün istehsal fəaliyyəti sahələri üzrə xam malların, materialların ölkə ərazisinə idxalı da 10 il ərzində əlavə dəyər vergisindən azad edilməsi nəzərə tutulmuşdur. Həmin ərazilərə investisiyaların qoyulmasında cəlb ediciliyi daha da artırmaq üçün investorların, sahibkarların əldə etdikləri dividend gəlirlərinin 10 il müddətində vergidən azad edilməsi də layihələrin əhatə dairəsinə aid edilmişdir. Dövlət Vergi Xidməti rəisinin müavini çıxışında bildirdi ki, dəyişikliklərin böyük hissəsi sosial xarakterli güzəşlərdir. Burada şəhid ailələrinə verilən təşviqlərin artırılması da nəzərdə tutulur. İşğaldan azad edilmiş ərazilərimizdə bugün iqtisadi təşviqlərlə yanaşı həmin ərazilərin azad olunmasında canlarından keçən şəhidlərin də ailə üzvlərinə verilən təşviqlərin əhatə dairəsinin artırılması qanun layihəsində nəzərə tutulur. Şəhid statusu verilən şəxsin valideynləri, dul arvadları və yaxud da ərləri, övladları əmək haqqı üzrə gəlirlərinin 800 manat hissəsi gəlir vergisindən azad olunması təklif olunur. Qeyd olunan güzəşlə yanaşı 20 yanvar şəhidlərinin də valideynləri və arvadları ərləri ilə yanaşı onların da övladlarına bugün gəlir vergisi üzrə vergi güzəşinin verilməsi nəzərdə tutulur. Samirə Musayeva vurğuladı ki, vergi məcəlləsinə dəyişikliklər ilə dövlət büdcəsinə 42,5 milyon manat daxil olma nəzərdə tutulur. Təşviqlərin tam yerinə yetiriləcəyi təqdirdə isə 89 milyon manat vergi itkisi proqnozlaşdırılır.